məzhab trientlər. Mən bu gün sizlərə izləyicilərimizdən birinin suallarını izah edəcəm. Deməli bu suallarımız zamanların üzləşməsi mövzusundandır. Ke simple tense ilə bağlı olan suallarda deməli onları izah edim sizlərə. 1-ci sualımız 153 nömrəli test tapşırığıdır. Baxaq. Cümlədə biz bilirik ki, zamanların uzlaşmasını işləyərkən ikinci zaman bu zaman bağlayıcılarına baxmalıyıq. Deməli, cümldə if görürəm və ifdən də sonra bilirəm ki, şəl vil olmaz, ona görə avtomatik B variantı gedər. Digər tərəfdən zamanların uzlaşmasına baxıram. Birindiki bir keçmiş olmaz, A variantı gedər. Və deməli, həmçinin ifdən sonra vil olmadığına görə C variantı da gedir. E, deməli e variantında isə bir keçmiş birindiki olmaz bu da gedər qalarsı e variantı deməli will miss bir də don't take digər sualımız 157 nömrəli test tapşırığıdır yəni cümlədə if görürəm və if-dən sonra bilirəm ki shall vil olmaz ona görə b d variantı avtomatik gedir uzlaşmaya baxsaq bir keçmiş birindiki olmaz və yenə də bir keçmiş birindiki olmaz ona görə C də gedər qalar doğru variantımız E variantı indiki və gələcək. Deyir ki, cümlənin tərcüməsində əgər sən bu gün evə tez gəlsən ə o zaman sən axşam yeməyini, deməli, şam yeməyini yalnız etmiş olacaqsan. Doğru variantımız olur E varianta. 162 nömrəli test tapşırığıdır. Növbəti sualımız, deməli, cümədə V görürəm və V-dən sonra bilirəm ki, şəlvil olmaz A getdi. Uzlaşmaya baxsaq, deməli, bir keçmiş, bir indiki olmaz və yenə bir keçmiş, bir gələcək də olmaz. C və D b variantına baxıram. Və mən indi burada tərcümə lazımdır. Mən nə deyir ki, rik dənizə tərəf baxanda qayığla adamla dolu qayığ gördü. Deməli, doğru variantımız B variantı olar ki, eyni zamanda baş verir, bir-birinin ardınca baş verən hərəkətlərdir. Deməli, C variantında isə yanlışlıq nədədir? Bir deməli, burada isə tam tərcüməyə görə götürə bilmərik burada. Növbəti sualımız 165 nömrəli test tapşırığıdır. Deməli burada nə deyir? Tərcümə edək ilk öncə. These shoes are too small for you. Bu ayaqqabılar sənin üçün həddən artıq balacıdır. Və they you when you. Vəndən sonra will olmaz. Gəlin P variantını çıxaq. Və uzlaşmaya baxsaq bir gələcək, bir keçmiş olmaz. Yenə də deməli burada çıxaram nəyi? C variantını çıxarıq. Vəndən sonra have olmaz. D və E variantı arasında qalırıq və baxıram ki, burada da Tərcüməyə görə nə deyir? Deyir sən əgər onları sən geyinəndə onlar sən ayağını incidəcək. Ona görə deməli doğru variantımız D variantı olur. Amma burada have had are walking yəni bu düzgün ə, belə deyək ə, uzlaşma deyil. Ona görə doğru variantımız olur nə? D variantı.